İbn Qayyim rahimehullah öz Mədaricü Salikin kitabında görün nə deyir. Buyurur ki, menşəu cəmiul əxlaq əs-səfilə və binauha alə ərbəəti ərkan. Bütün pis əxlaqın mənşəyi, yəni alçaq əxlaqın, pis əxlaqın mənşəyi, kökü 4 rükunun üzərində dayanır. Əl-cəhlu, cahillik, əz-zulmu, zulm və şəhva, şəhvət və ğadab. Yəni qəzəb, yəni hirslənmək. Yəni bütün pis əxlaqın kökü, mənşəyi bu 4 şeyin üzərindədir. Yəni bu 4 şeydən doğur. Yəni pis əxlaq bu 4 şeydən əmələ gəlir. Yəni bu mənşəyidir. Cahillik, zülüm, şəhvət və bir də yəni hirslənmək, yəni əsəbləşmək.